İrəvanda keçirilən itaətsizlik aksiyasında Ruspərəst bloger Mika Badalyan həbs edilib. Bu barədə Telegram kanallarında görüntü paylaşılıb. Ermənistan polisi Ermənistan müxalifət fraksiyasının üzvü Aşot Simonyana zor tətbiq edib. Bu barədə müxalifətin Müqəddəs Mübarizə adlı rəsmi Telegram kanalı məlumat verib. Qırmızı belirlilər deputat Aşot Simonyana hücum edib, döyüblər və sonra onu saxlayıblar deyə məlumatda bildirilir. Müxalifət xüsusi təyinatların konkret sifariş əsnasında hərəkət etdiyini iddia edir. Ermənistan qanunvericiliyinə görə parlament üzvləri parlamentin toxunulmazlığına malikdirlər. Mayın 27-sində səhər saatlarından başlayaraq Ermənistanın hər yerində Başnazir Nikol Paşinyanın istefa tələbi etiraz aksiyaları keçirilir.